Ermənistanın Azərbaycana qarşı həyata keçirdiyi ekoloji terrorda xarici şirkətlərin, xüsusilə qərb şirkətlərinin iştirakına dair çoxsaylı faktlar mövcuddur. Bunu Real TV açıqlamasında millət vəkili Cavid Osmanov bildirib. O deyib ki, Azərbaycanın yerüstü su ehtiyatlarının təxminən 70%-i qonşu ölkələrdə formalaşan transsərhəd su axınları hesabınadır. Transsərhəd çay olan Oxçuçay Ermənistan ərazisində daim kəskin çirklənməyə məruz qalan çaydır. Qafan və Qacaran dağ mədən sənayesinin tullantıları ilə hədsiz dərəcədə çirkləndirilən Oxçuçay sanki sənaye tullantılarının kollektoru rolunu oynayır. Bu sular təmizlənmədən birbaşa çaya axıldığı və çirklənmə səviyyəsi dəfələrlə normadan artıq olduğu üçün onun su ehtiyatlarının ölkə ərazisində istifadəsi yararsız hesab edilir. Oxçuçayın Cənubi Qafqazın ikinci böyük çayı olan Araz çayına töküldüyünə nəzərə alsaq, onun çirklənməsi Araz çayının su ehtiyatlarının keyfiyyətinə də birbaşa öz mənfi təsirini göstərir. Araz çayı, Kür çayının ən böyük sağ qolu olmaqla Ermənistanla digər transsərhəd çaydır və Azərbaycanın əkin sahələrinin suvarılmasında çox böyük və həlledici rol oynayır. Lakin çaydakı suyun keyfiyyətinin ciddi dəyişikliyi səbəbindən onun məişət və kənd təsərrüfatı ehtiyacları üçün istifadəsi son dərəcə mənfi təsirlərə yol aça bilər. Millət vəkili qeyd edib ki, Zəngilan rayonu ərazisindən keçən Oxçuçayın çirkləndirilməsi, çay hövzəsinin flora və faunasının məhv edilməsi Azərbaycanda geniş rezonans və ictimai narazılıq doğurub. Ermənistan dağ mədən şirkətlərinin fəaliyyəti Oxçuçayda fəlakətli vəziyyət yaradıb və bu prosesdə çox təəssüf ki, Almaniyanın Qronimet Holding GmbH şirkəti yaxından iştirak edib. Azərbaycan mediasının Almaniya səfirliyinə müraciətində də səfirin cavabı məsələni örtbastır etmək və diqqəti şirkətin üzərindən yayındırmaq məqsədi daşıyıb. Bu ölkənin Yaşıllar Partiyası isə ümumiyyətlə öz adına uyğun olmayan müraciətin saymaz yana cavab verərək Azərbaycana ayırmaq üçün vaxtlarının olmadığını bildirmişdilər. Millət vəkili qeyd edib ki, Almaniya mediası müxtəlif illərdə Azərbaycana qarşı Soros şəbəkəsi tərəfindən təşkil edilən qarayaxma kampaniyalarında fəal iştirak edib. Qarayaxma kampaniyalarının təşkilində bir neçə motiv diqqəti cəlb edib. Birincisi, burada Soros şəbəkəsinin Azərbaycanda özəl maraqları. İkincisi, Azərbaycanın beynəlxalq nüfuzunun durmadan yüksəlməsi və xarici tərəfdaşlarının sayının artırılması. Beynəlxalq əlaqələrin genişləndirilməsi. Üçüncüsü, Azərbaycan öz tərəfdaşları ilə uğurlu enerji layihələrinin reallaşdırılması və nəhayət Ermənistanda Soros layihəsi olan Nikol Paşinyanın hakimiyyətə gəlməsi daxil olub. İstər Eurovision 2012, istər 1-ci Avropa oyunları və digər beynəlxalq və mühüm tədbirlər zamanı Almaniya mediasının Azərbaycana qarşı agresiv mövqeyinə dair də çoxsaylı əlbəttə ki faktlar var. Almaniyada təşkil olunan kampaniyaların davamlı xarakter taşıması bu prosesdə Almaniya hökumətinin bir sıra üzvlərinin bilavasitə iştirak etdiyini göstərir. Cavid Osmanovun sözlərinə görə, digər tərəfdən Ermənistanın Azərbaycana qarşı həyata keçirdiyi ekoloji terrorda Almaniya şirkətinin iştirak etdiyi təsdiqini tapdıqdan və Azərbaycan ictimaiyyətinin bu məsələni beynəlxalq səviyyədə gündəmə gətirməsindən sonra Almaniya hökuməti problemdən diqqəti yayındırmaq üçün mediada Azərbaycana qarşı kampaniya təşkil etdi. Bu, həm də seçkilər ərəfəsində Almaniya hökumətinin ciddi ittihamlarından yaxa qurtarmaq cəhdidir.